Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Gəlin bu gün iş formaları mövzusunun izahına baxaq. İş formaları ümumiyyətlə əvvəlcə bildiyimiz kimi 4 iş formamız var. Fərdi iş, cütlənlə iş, kollektiv iş və qruplarla iş. Deməli, əvvəlcə diqqət edirək iş formalarını biz necə seçirik? İş formalarını hər bir müəllim icmal müəyyənləşdirir özü üçün, icmal tutur, yəni gündəlik planlaşdırma tutur və gündəlik planlaşdırmada yazdığımız təlim nəticəsinə əsasən də biz iş formamızı seçirik. Yadınızdadırsa biz hər zaman qeyd edirik ki, dərs prosesində resurslar, iş formaları, iş üsulları, qiymətləndirmə meyarı hər biri təlim nəticəsindən çıxarılır. Yenə də elə iş formalarını keçərkən də bunu da sizə xatırlatmaq istədim ki, iş formalarımızı da biz təlim nəticəsinə əsasən çıxarıb, seçib onu tətbiq edirik. Deməli, əvvəllər iş forması dedikdə belə qarşılanırdı ki, müəllim ancaq bir iş formasını seçib ilin sonuna kimi həmin iş formasından istifadə etməlidir. Bu yanlış bir məqamdır. Müəllim bir iş formasından yox, il ərzində bütün iş formalarından lazımi gəldikcə yerində məqamında düzgün istifadə etməyi bacarmalıdır. Bizim öyrənəcəyimiz iş formalarının hər birinin özünün həm çatışan, həm də daha doğrusu çatışmayan, həm də faydalı cəhətləri var. Gəlin əvvəlcə fərdi iş formasına baxaq. Fərdi iş forması, yəni şagirdin tək başına çalışmasıdır, özünün fərdi olaraq tək bir tapşırığı yerinə yetirməsidir. Bu biz indi keçəcəyik, nəzəriyyələri keçməmişik. Şəxslər arası, daha doğrusu fərd daxili introvert şəxslərə daha çox uyğundur. Yəni introvert şəxslər tək başına işləməyi sevirlər, tək qalmağı sevirlər. Eyni zamanda fərd daxili intellektimizdə bunu, yəni fərdi iş formasını sevən intellekt növlərindən biridir. Daha sonra baxırıq, fərdi işin faydası nədir? Fərdi işin faydası ən birinci şagirddə metakognitiv bacarığı formalaşdırır və deyirik ki, fərdi iş şagirdlər burada öz tempi ilə işləyirlər, yəni kimdənsə asılı olmurlar, özləri öz işlərini özü görür, öz zəif və güclü tərəflərini bilirlər, metakognitiv bacarıq formalaşdırır bayaq dediyimiz kimi və bilirik ki, təfəkkürün hər üç növü inkişaf edir bu fərdi iş formasında, amma ən çox da biz tənqidi təfəkkürün inkişafını deyirik ki, tənqidi düşünən şagird öz güclü və zəif tərəflərini müəyyənləşdirə bilir. Fərdi iş formasının çatışmayan cəhətləri bəs nələrdir? Bunlardan birincisi, məsələn, sinifdə çoxlu şagird olsa, şagird sayı çox olsa, bir dərs 45 dəqiqə ərzində fərdi iş formasını həyata keçirmək çətin olur. Çünki müəllim hər bir şagirdin işini yoxlamalıdır, onu qiymətləndirməlidir və bu da vaxt məhdudiyyətinə səbəb ola bilər ki, vaxt çatışmazlığından, yəni uşaq sayı çox olsa, vaxt probleminə görə fərdi iş forması həyata keçirmək olmur və bir də şagirdlərdə ünsiyyət və əməkdaşlıq bacarığı geridə qalmış olar, yəni daha çox inkişaf etməyə bilər. Yəni çünki onlar ancaq tək başına çalışdıqda onlarda məsələn empati hissi formalaşmaya bilər, ünsiyyət bacarıqları zəif ola bilər, yəni əməkdaşlıq etməyi yəni bilməzlər ki, necə əməkdaşlıq qaydaları necədir. Və fərdi işdə həm yoldaş qiymətləndirilməsindən, həm şagirdin özünü qiymətləndirməsindən, həm də müəllim qiymətləndirməsindən istifadə olunur. Daha sonra bizim iş formamız cütlənən işdir. Cütlənən iş prosesində isə 2 nəfərin işləməsidir, yəni 2 şagirdin bir yerdə işləməsidir və burada ən birincisi empatiya hissinin formalaşmasıdır ki, şagird özünü digər şagirdin yerinə qoya bilir, onun hisslərini anlaya bilir və bir-birlərinə rəy verə bilirlər, düzgün şəkildə fikir bildirə bilirlər və ən yaxşı tərəfi də şagirdlərin bir-birini düzgün şəkildə tanımasıdır, onların bir-birlərinin zəif və güclü tərəflərini tanıması, bilməsi nəzərdə tutulur. Cütlənlə işin çatışmayan cəhətləri nələrdir? Deyirik ki, əgər 2 şagird arasında qərəzli münasibət olarsa, biz deyirik ki, tənqidi düşünən insan qərəzsiz olmalıdır. Əgər cütlənlə işdə 2 şagird arasında nə vaxtsa mübahisə olubsa və onlar arasında hər hansısa bir qərəzli münasibət varsa, bu zaman cütlənlə iş bizə faydalı olmayacaq. Nə üçün? Çünki deməli, həmin şagirdlər bir-birini düzgün şəkildə qiymətləndirə bilməyəcək, biri digərinin işini bəyənməyəcək. Məsələn, onun işini geri qoymağa çalışacaq ki, məsələn, öz dediyi fikri cütlənən işdə, öz dediyi münasibəti, tutaq müəllimin verdiyi bir tapşırıq var, ancaq öz dediklərini oraya qeyd edəcək, digər yoldaşının üçün nəzərə almayacaq. Ona görə də müəllim hər zaman diqqətli olmalıdır, şagirdlərdə empatiya hissini düzgün şəkildə formalaşdırmalıdır ki, belə məqamlara yol verilməsin. Sonra biz deyirik ki, qruplarla iş var.
Qruplarla iş nədir bəs? Qruplarla iş, bir də deməli cütlərlə işdə belə bir məqam var. Deyilir ki, bəzən olur, yəni sinif şagird sayından asılı olaraq, məsələn mənim sinifimdə 19 şagird var, cütlərə böləndə 18, 9 məsələn şagird bir çalışır, bir nəfər tək qalır. Həmin şagirdi biz tək saxlamırıq. Yəni digər hər hansısa bir cütlərlə işləyən bir şagirdə yanına məsələn dəvət edirik. 3 dənə bir yerdə işləyə bilər 3 nəfər də. Daha sonra qruplarla iş isə şagirdlərin komandalarda fəaliyyət göstərməsidir. Yəni burada artıq bir komandada istər kiçik qrup olsun, istər böyük qruplar olsun, 3-4 nəfər, 4 nəfərlik qruplar ola bilər. Üzr istəyirəm. Məsələn 8 nəfərdən ibarət qruplar ola bilər. Bu artıq bizim tapşırığımıza bağlıdır və deyirik ki, qruplarla iş şagirdin müxtəlif fəaliyyət üzrə bilik bacarıq qazandırır. Yəni müxtəlif fəaliyyətlər bu nə deməkdir? Tutaq ki, A qrupu başqa bir fəaliyyəti icra edir, B qrupu başqa bir fəaliyyəti icra edir, yəni başqa bir tapşırığı yerinə yetirir. Buna görə deyirik ki, müxtəlif fəaliyyət üzrə bilik və bacarıqlar qazanırlar. Və şagirddə faydası odur ki, əməkdaşlıq inkişaf edir, ünsiyyət bacarığı inkişaf edir, hər kəs prosesə cəlb olunur. Çatışmazlığı ondan ibarətdir ki, qruplarla işdən bəzi şagirdlərimiz işləmirlər. Yəni bəziləri az işləyir, bəziləri çox işləyir. Buna görə də müəllim hər zaman qrup qaydalarını, qrup meyarlarını, qiymətləndirmə meyarlarını daha doğrusu şagirdlərə bildirməlidir. Bildirməlidir ki, qrup qaydası olaraq məsələn hər kəs işləməlidir. Yəni bizim bu qrup qaydalarımız var, bir-birinizin, burada var kitabda. Danışıq növbəsini gözləyin, bir-birinizi sonacan dinləyin, bir-birinizə yardım edin. Yəni qrup qaydalarını şagirdlərə mütləq şəkildə bildirməlidir ki, sonda hər hansı bir narazılıq yaranmasın. Eyni zamanda meyarları da bildirmək lazımdır ki, qiymətləndirmə meyarlarını. Məsələn, mən bu gün səs-küyü də qiymətləndirəcəm, tapşırığın cavabını da qiymətləndirəcəm, eyni zamanda əməkdaşlıq etməyinizi də qiymətləndirəcəm ki, sonda heç bir narazılıq yaranmasın, şagirdlər nə üzrə qiymətləndiriləcəklərini bilsinlər. Və son olaraq deyirik ki, bütün siniflə iş var. Bütün siniflə iş isə nə deməkdir? Deməli, yəni kollektivlə iş deməkdir bunun digər adı. Bütün sinif eyni fəaliyyətə cəlb olunur. Baxın, qruplarla iş və kollektiv iş, yəni bütün siniflə iş. Bunun bir-birindən fərqini biz biraz məqamda diqqət etirsək, qruplarla işdə deyirik ki, müxtəlif fəaliyyətə cəlb olunurlar. Bütün sinifdə isə eyni bir fəaliyyəti icra edirlər və hər kəs fəaliyyətə cəlb olunur. Yəni nə isə məsələn, tutaq tapşırığı hər hansı bir həll etməyə çalışır və ya da hər hansı bir müzakirəyə qoşulur, hər hansı bir debata qoşulmuş olurlar. Və deyirik ki, kollektiv işin çatışmayan cəhəti ondan ibarətdir ki, bəziləri komandadan, daha doğrusu fəaliyyətdən kənarda qalırlar. Utancaq şagirdlər ola bilər. Məsələn, onların düşünməyə ehtiyacı olan şagirdlər ola bilər ki, bu zaman onlar kollektiv iş görən zaman, yəni kollektiv iş zamanı kənarda qala bilərlər. Bu zamanda müəllim yenə də diqqətli olmalıdır. Həmin şagirdlərə düşünmə gözləmə vaxtı verilməlidir. Düşünmə gözləmə vaxtı da qeyd etmişdik ki, şagirdlərə 30 saniyə, maksimum 30 saniyə, ən belə şagirdin səviyyəsinə uyğun olaraq 1 dəqiqədən artıq düşünmə gözləmə vaxtı biz şagirdə vermirik. Amma düşünmə gözləmə vaxtının verilməsi də vacibdir. Çünki bir də vurğulayıram, bəzən elə şagirdlər ola bilər ki, onlar məsələn bu misalın cavabını və yaxud da bu məsələnin, bu tənqidi sualın cavabını həqiqətən də bilirlər. Yəni özləri tapıb deyə bilərlər bizə, lakin düşünməyə ehtiyacı var ki, onu düşünsün və yaxud da adi əzbərsiz sual da ola bilər və yaxud da faktoloji biliklə bağlı olan sual ola bilər, konseptual biliklə bağlı sual ola bilər ki, həqiqətən də onun düşünməyə ehtiyacı ola bilər və ona görə də biz bunların hər birini bir müəllim olaraq nəzərə almalıyıq. Ümumilikdə fərdi iş, cütlərlə iş, qruplarla iş və bütün siniflə iş 4 iş formasını biz nəzərə yetirdik və inşallah növbəti izahımız isə təlim strategiyaları, texnika və üsullar, yəni təlim üsulları olacaq. O da eyni zamanda təlim nəticəsinə əsasən biz seçirik və üsullar da 2 hissəli təqdim edəcəm sizə inşallah. Birinci hissə və ikinci hissə dərs prosesində də onsuz keçəndə yarı-yarı bölüb o formada tədris olunacaq.